İlham bəy, bugün bir sülh müqaviləsi ilə bağlı danışıqların aparılmasını istəyirik. Ermənistan tərəfindən verilən açıqlamada da vurğulanır ki, əslində 7-ci dəfə sülh müqaviləsi ilə bağlı daha doğrusu bəndlər Azərbaycana təqdim olunub, amma digər tərəfdən Birləşmiş Ştatlar və İrəvan xüsusilə də hərbi müstəvidə əməkdaşlığı artırmağa cəhd göstərirlər. Dediyim kimi, Ermənistanın Fakt qəzeti yazıb ki, 13-cü hərbi bioloji laboratoriyanın yaradılmasına hazırlıq gedir. Gümrüdə nə üçün yaradılsın bu laboratoriya və nəyə xidmət eləyəcək? Birləşmiş Ştatlarla ümumilikdə Ermənistan arasındakı hərbi əməkdaşlığın Azərbaycan üçün mümkün təhlükəsi nədən ibarət ola bilər? Kənar xanım, əvvəldən deyim ki, o bioloji laboratoriyalar bundan əvvəl də Ermənistanda Amerika Birləşmiş Ştatlarının laboratoriyaları mövcuddur, fəaliyyət göstərirdi. Ümumiyyətlə ki, post-sovet məkanında, Ukraynada, Ermənistanda da daha çox vardı və bu ən çox Rusiyanın narazılığına səbəb olurdu. Bundan əlaqədar olaraq hətta Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrovun o zamanlar kifayət dərəcədə sərt mövqeyləri olmuşdu. Bunları yoxlamalar aparmaq istəyirdilər. İndi isə məsələ biraz da dərinləşibdir. Özünüz də qeyd etdiyiniz kimi məsələ məhz Ermənistanın Gümrü şəhərində bu məsələni davam etdirmək istəyirlər. Bu və 13-cü bioloji laboratoriyanın yaratmaq istəyirlər. Bunun səbəbi məlumdur. Rusiyanın hamı bilir ki, Gümrüdə 102-ci briqadası var, 5000 nəfərlik qarnizonu var orada və burada məqsəd Rusiyanı tədricən sıxışdırmaq və artıq hərbi nöqteyi nəzərdə. Biri var ki, Rusiyanı diplomatik şəkildə sıxışdırmaq, əlaqələri daha çox Avropa Birliyi ilə və yaxud da Avropa İttifaqı ilə və Amerika Birləşmiş Ştatları ilə aparmağın indi artıq birbaşa Rusiyanın yerləşdiyi məkanda, yəni Gümrüdə bunu həyata keçirmək istəyirlər. Yazıda da biz bir neçə gün bundan əvvəl onu da qeyd etdik ki, Fransadan Fransa İşığı adlı bir psixoloji və sosial məsələlərə dəstək mərkəzi də Gümrüdə yaranır. Gümrüdə yaratmaq istəyirlər, gəlirlər. Və Gümrünün hədəf seçilməsi istər Avropa İttifaqının, istərsə də Amerika Birləşmiş Ştatlarının artıq hədəfində daha çox Rusiya dayanır. Siz sual edirsiniz ki, burada Azərbaycan üçün təhlükə nədən ibarətdir? Mən hesab eləmirəm ki, burada birbaşa Azərbaycan üçün təhlükə olsun. Sadəcə olaraq bu təhlükə yalnız sülh müqaviləsinin imzalanmasının uzanmasına gətirib çıxara bilər. Amma əsas hədəf Rusiyadır. Rusiyanın Gümrüdəki bazasının bütövlükdə, nəinki Gümrüdəki bazanın, Rusiyanın Ermənistandan bayaqdan digər məsələlərdə, iqtisadi məsələlərdə və yaxud da başqa məsələlərdə, diplomatik siyasi proseslərdə belə də ki, əvəzləmək istəyirlərsə, indi artıq hərbi baxımından, hərbi nöqteyi nəzərindən Rusiyanın yerləşdiyi məkanlarda, konkret olaraq Gümrüdə, onları əvəzləmək istəyirlər. Və bu proses bizim üçün təhlükəsi, yenə deyirəm, sülh müqaviləsinin, Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin imzalanmasının gecikməsinə gətirib çıxaracaqdır. Və bu gecikmədən isə artıq təhlükəli tərəflər də ola bilər, sabitlik da pozula bilər bölgədə, bütövlükdə. Bütün bunların hamısını hesablamaq lazımdır. Eyni zamanda bilirsiniz ki, Ermənistan artıq sülh müqaviləsinin imzalamasında mütləq təminatçı axtarır və bu təminatçının içərisində nə Rusiya var, nə Türkiyə var. Bölgəyə konkret olaraq İranın da cəlb olunmasını istəyirsə, biləsiniz ki, bu üç formatının bir növ belə yaxınlaşmaq istədiyini belə qeyri-səmimi şəkildə nümayiş etdirmək istəyir. Nədən nə Rusiya, nə Türkiyə yox, məhz İran. İranın ona görə də Azərbaycana olan münasibətini, Ermənistana olan münasibətini hamı yaxşı bilir. Ermənistanla daha çox dostluq münasibətləri var. Azərbaycana qarşı İranın mövqeyi həmişə məkirli olubdur. Məlumdur, biz bilirik, bəzi detalları açıqlamasaq da. Ona görə də hiss olunur ki, burada qəsdən yayındırıcı məsələlər var ki, İran qoşulmaqla bir belə deyək ki, sülh müqaviləsi imzalansın. Amma Çınar xanım, bir məsələni qeyd edək. Əgər Rusiya-Ukrayna müharibəsinin getdiyi bir vaxtda Qərb, Amerika Birləşmiş Ştatları Rusiya ilə eyni masaya əyləşib hansısa sülh müqaviləsini imzalamırsa, bəs İranla necə? İranla da əyləşib bir sülh müqaviləsini Cənubi Qafqazda İranın iştirakı ilə Amerika Birləşmiş Ştatları məsələni həll edə bilərmi? Mən buna da böyük şübhə eləyirəm ki, Amerika Birləşmiş Ştatları Qərb dövləti öz prinsiplərindən, İrana olan prinsipial mövqeylərindən əl çəkib onunla birlikdə məhz Azərbaycan ilə Ermənistan arasında sülh müqaviləsinin imzalanması üçün eyni masaya əyləşməkləri çox böyük problemdir və inandırıcı görsənmir. Sadəcə olaraq bu Ermənistanın növbəti cəhdidir ki, sülh müqaviləsinin imzalanmasından yayınsınlar.